Salam əziz caz sevərlər, caz ulduzları verilişinə baxırsınız. Bu dəfə mənim qonağım Bakı Caz Festivalının direktoru Leyla Əfəndiyevadır. Leyla xanım, xoş gəlmişsiniz, salamlayıram sizi. Və paytaxtımız Bakıda növbəti gözənilən ənənəvi caz festival baş tutur. Söhbət 17-ci artıq Bakı Caz Festivalından gedir. Sadəcə 17-ci, çox maraqlı. Demək, 17 ildir ki biz mütəmadi, daha da çox bəlkə də deyərdim, gözəl caz konsertlər, caz festivallar təşkil olunur bizim caz şəhəri Bakımızda. Və bu dəfə 2022-ci ildə caz festivalda nələr olacaq? Mən təxmini proqramda gördüm ki, ənənəsinə sadiq qalaraq yenidən maraqlı konsertlər, jam sessionlar, art sərgi, müxtəlif yönümdə olan caz layihələr, gənclərin, gənc caz musiqiçilərin çıxışları, daha nələr olacaq? Buyurun, siz danışın. Çox sağ ol, artıq proqramla sən tanışsan və əlbəttə ki, hər il olduğu kimi biz çalışırıq caz festival onun yüksək statusuna uyğun keçsin. Və bildiyiniz kimi artıq 2 il bizdə pandemiya oldu, bizi çox sıxdı bu hadisələr və son 2021-ci ildə keçirilən caz festival çox iri miqyaslı olmadı bu səbəbdən. Biraz sıxıntı keçirdik ki, biz öyrənmişik ki, festival regionun, nəinki Azərbaycan, regionun ən iri mədəni tədbirlərindən biridir. Əlbəttə ki, biz gözləyirdik ki, imkan olan kimi biz bunu tam böyük şəkildə necə lazımdır, necə biz onu görürük, elə də keçirək. Hətta kiçik bir əlavəm var. 2020-ci ildə caz festivalı biz keçirməyə planlaşdırırdıq yadımdadır, hətta pandemiya şərtlərinə, şəraitinə baxmayaraq. Onda biz hətta Azərbaycan televiziyasının həyətində, dekorasiyada qurmuşduq festivalı məhz burada televiziya yayımı formasında həyata keçirməyə planlaşdırırdıq. Təsəvvür edin ki, əziz cazsevərlər, biz başlayacağımız gün 44 günlük haqq savaşı başladı. Ona görə də o da təxirə düşdü. Ümid edirəm 2022-ci ildə bu ilki festival digər maraqlı yeniliklərlə yadda qalacaq. Buyurun. Bəli, və onu da qeyd edim ki, biz başa düşdük ki, heç bir onlayn konsert, heç bir onlayn festival canlı konsertin əvəzini verməz. Və bu il demək olar ki, tam iri miqyaslı, böyük şəkildə belə festival keçiriləcək. 15 ölkədən musiqiçilər gəlir. Bu özü-özünə, yəni İtaliya, Fransa, Türkiyədə çox gözəl, möhtəşəm musiqiçilərdir, kolleksivlərdir. Orada həm vokal var, həm instrumental var, saksafon ifası, saksafon, gitaradır, bossanova var Braziliyadan. Yəni, proqram çox rəngərəngdir və hər özü üçün o istədiyi konserti seçə bilər və yaxud tanımadığı musiqiçilərin konsertinə gəlib zövq ala bilər ki, bu da var. Məkanlar çox yəni, maraqlıdır. Hmm. Bu il Heydər Əliyev mərkəzindən tutmuş, yəni Muğam mərkəzidir, klub şəklində, klub formatında keçəcək. Bunu da deyəcəm, nəyə görə biz fikir verdik. Məsələn, Enerji klubda keçiriləcək Madrid Restabarda. Nəyə görə klub variantı? Biz istəyirdik ki, daha çox gəncləri caz musiqisinə cəlb edək. Və mənə elə gəlir ki, klub variantı son illər çox populyar olub. Çünki insanlar həm biraz hərəkət eləyə bilərlər, əylənirlər, rəqs edirlər, həm də yüksək keyfiyyətli musiqiyə yəni, dinləyə bilərlər. Və ondan başqa açıq havada da konsert olacaq. Ayın 23-ü ilə festivalın açılışı Heydər Əliyev mərkəzinin parkında, gözəl məkanda açılışı olacaq və bu konsertdə həm bizim gənc musiqiçilər ifa edəcək, həm də ikinci hissəsi Braziliyadan gələn musiqiçilər ifa edəcək və mən elə gəlir ki, şəhərin sakinləri üçün bu çox maraqlı olar. Ödənişsiz qaydada, ödənişsiz, o parka gəldi, biz deyə bilərik. Bəli, ondan başqa ödənişsiz bizdə başqa tədbirlər də var. Məsələn, caz kinosu, Yarat Müasir İncəsənət Bəli, Yarat Space-ində orada keçiriləcək, ondan sonra art sərgi keçiriləcək.
gələcəyi çox maraqlıdır. Hansı mövzudadır art sərgi? Bunlar hamısı cazdır. Yəni kino da caz mövzusuna aiddir. Miles Davis'in yeni filmi çıxıb, bəlkə sizin xəbəriniz var. Yəqin ki, söhbət sənədli filmdən gedir, eləmi? Bəli, bəli. Yeni 12 sentyabrda artıq o Miles Davis'lə bağlı çoxlu filmlər var əslində. Amma bu yenidir. Miles Ahead, o bədii filmdir. O bədiidir. Mən də sizə deyim ki, çox da mənim fikrimcə gözləntiləri doğrultmadı, hə? Çox da bəli. Mənim üçün yox, doğrultmadı. Çünki Davis daha belə iri, belə çox xarizmatik bir onun nəhəngliyini çatdıra bilmədi. Sanki adi bir insanın bir sıradan həyatını nümayiş etdirirdi. Amma bu sənədli film isə onun real, gerçək həyatını mən görməmişəm, Tofiq, o kinonu. Mən də görməmişəm, və mən özüm çox maraqla yəni gözləyirəm bu kino gününü, ki görək nə kinodur. Ondan başqa art sərgi olacaq cazla bağlı. Bu da çox maraqlıdır. Cazda rəqs edənlər adlanır. Dancing Jazz. Nəyə görə dancing? Çünki bu sərgidə çox maraqlıdır. Bizim çox populyar və son vaxtlar belə yadda qalan bir rəssam var. Ramina Saadxan. Və bu caza, caz mövzusuna aid bir çox mühtəşəm bir sərgi hazırlayıb. Yeni bir, yeni əsərlərdir. Yenidir, bizim festival üçün. Keçən il o göstərmişdi, yadımda da bir neçə əsər var idi. Bu yəqin ki, yeni sesləri. O elə bil ki, start idi, başlanğıcıdır. Avangard stildə olan əsər idi və free avangard cazı olan marağından ileri gəlir. Bəli, bəli. Həm o rəsmləri çəkəndə caza qulaq asır. Hətta mənim çox mürəkkəb musiqiyə qulaq asır. Mənə göndərdi, gördüm ki, Coltrane-də Davis-dir. Bəli, və bu sərgi xüsusilə Bakı Caz Festivalı, bu ilin festivalı üçün hazırlanıb. Nəyə görə dancing jazz? Və sərgi zamanı bu əsərlər yəni hərəkətə gəlirlər. Bir tərəfdə, deyək ki, o sərgi salonunun bir tərəfində bunlar proyektorla nümayiş olunacaqlar və hər bir onun bir əsəri hərəkətə gəlir və bunlar elə bir ki, caz musiqisi ilə bəli, fonunda biraz hərəkət edirlər və biz o sərgini dancing jazz adlandırdıq ki, yəni ki, caz oynayanlar, belə deyək. Çox gözəl. Biz bunlar, davam edəlik. Yəni, Leyla xanım, mən bilirəm ki, bu dəfəki proqram zəngindir və bu haqda danışmazdan öncə bildirim ki, bu dəfəki festivalda çox maraqlı bir saksafonçu iştirak edəcək. Norveçdən olan saksafonçudur, Bendik Hofstad. Bəli. Mən xatırlayıram, 2017-ci ildə o Bakıya gəlmişdi, yeni festival çərçivəsində. Və çox maraqlı bir konsert baş tutdu. Onun çox peşəkar, özünə məxsus improvizə qabiliyyəti, musiqisi, müəllif musiqisi çox gözəl bir konsert idi. Görək bu dəfə hansı proqramla gələcək. Mən istərdim, indi hal-hazırda Bendik Hofstadın ifasında bir kompozisiya qulasaq, ardınca söhbətlərimizi davam etdirərik. What is softer than water? What is harder than rock? Still the water brick will hollow out the stone. What is weaker than the new tree? What is stronger than the grown? When the elder spreads its branches, the young can brave the storm. The birds sing. When you're ready, you can tell what the birds sing. Birds are as good as pure. When you don't use words, lies won't occur. When you're ready, know what the birds sing. Thank you.
Leyla xanım, bu dəfə 17-ci Bakı Caz Festivalında diqqətimi cəlb edən maraqlı bir nüans City Jazz Avtobus, elə mi? Belə bir çox maraqlı bir layihədir görürəm. City Jazz Tour. Bu Bakımızın, mən belə ehtimal edirəm ki, Bakımızın ən görməli yerlərindən turistlərin, caz sevərlərin, paytaxt sakinlərinin, şəhərimizin qonaqlarının gəzintisindən, səyahətindən söhbət gəlir. Əslində, mən bir çox caz festivallarda və yaxud müxtəlif festivallarda biz bunun şahidi olmuşuq. Məsələn, mən Leopolis Caz Festivalında görmüşdüm onu. İki nəfər caz çalır həmin o avtobusda və canlı trubada və yaxud gitarada şəhəri gəzirsən, caz musiqisi səslənir. Bizdə necə olacaq bu? Düzdür, Tofiq ilə ideya məndə çoxdan var idi. Bu bir çox caz festivallarda düzdürsən. Yəni, var belə bir şey. Ancaq mən də çox istəyirdim ki, Bakı deyirlər caz şəhəridir. Həmişə belə bir söz var ki, bəli, deyirlər ki, caz şəhəridir. Biz də çalışırıq bunu statusuna ilə saxlayaq, bu caz şəhəri statusunu. Və əlbəttə ki, Bakıya gələn qonaqlar, sentyabrda bildiyimə görə qonaqlar çox olur, turistlər çox olur Bakıda. Bunlar nəinki Bakını gəzib dolaşsınlar, həm də caz musiqisinə bir qulaq assınlar ki, bizdə nələr var və bu avtobusda bizim proqram haqqında danışılacaq, Azərbaycan cazı haqqında danışılacaq, sonra məkanlar, haradakı caz festivalın məkanları var, o məkanlardan da keçəcək avtobus. Yəni ki, mərkəzi küçələrdir, mərkəzi küçələrdir, əlbəttə ki, bunlar biz bir proqram hazırlayırıq, küçələri keçdikcə bunlara danışacaqlar ki, məsələn, İçəri şəhərdə Vaqif Mustafazadə yaşayır. Qız qalasıdır bulvar, və s. O həm şəhər, həm caz. Yəni bunlara həm də axşamlar keçirilən konsertdə məlumatlar gəlib. Bax, o turda mən artıq təsəvvür edirəm, orada caz muğam səslənir də müəyyən hallarda. Çünki İçəri şəhərdən Qız qalasından keçirsənsə, bulvarda orada bizim biz çalışacağıq. Yəni orada sən özün bilirsən ki, avtobus akustik musiqi olmalıdır əlbəttə ki. Orada biz rayal qoya bilmərik. Hə, rayal qoya bilmərik. Mən də çox istəyərdim, amma ola bilsin ki, hərdən nəsə bir elementlər olar. O elementlər olacaq. Əlbəttə ki, olsun. Əsas odur ki, şəhəri o caz abuhavası ilə bunlar qəbul etsinlər. Yəni, bunlar nəinki musiqisiz, belə adi bir tur olmayacaq. Mənə elə gəlir ki, nəinki turistlər üçün, elə bizim öz sakinlərimiz üçün də maraqlı olacaq. O şəhərimizin caza olan bağlılığını nümayiş etdirən 4-5 il əvvəl biz caz festivalda xatırlayırsınız sizin ideyanızla Qız qalasında caz art installyasiya oldu. Bəli. Bax, mən orada baxırdım, caz sevərlər, turistlər olsun, hər kəs izləyirdi maraqlı, Qız qalasında axşam vaxtı caz tarixindən bəhs edən maraqlı bir installyasiya var idi. Bu kimi elementlər əslində festivala rəng qatır. İş ondadır ki, nəyə görə Bakı Caz Festivalı, yenə də deyirəm, statusu yüksək statusdadır. Ona görə ki, bu tək konsertlər deyil. Yəni, bir çox festivallar var ki, axşamlar konsertlərini verirlər, ondan da bitir. Bakı Caz Festivalı böyük və həcmli bir festivaldır. Bunun çərçivəsində həm konsertlər, həm də belə maraqlı tədbirlər var ki, məsələn, caz musiqisinə başqa tərəfdən də bir yönəltmə olsun. Məsələn, uşaqdır, gedir şəhərdə, bu görür ki, caz avtobusu keçir, üstündə musiqiçilər çalır. Bu maraqlanır ki, amma mən də, məsələn, istəyirəm bu trubada çalım, yaxud saksafonda və yaxud açıq havada keçirilən konsertdə. Cazın təbliğatıdır bu. Bu təbliğatdır və bu biraz başqa cür yanaşmadım. Və yaxud o balaca yeni yetmə, deyək, rəssam. Bu görəndə ki, hə, belə bir sərgi var, maraqlanır ki, görəsən caz nədir, başlayır qulaq asmağa, o da çalışır ki, caza uyğun. Mən nəyi yadıma düşdü? 2 il bundan əvvəl biz onlayn konkurs müsabiqə elan etdik. Uşaqlar arasında caz belə müsabiqə, rəsmlər. Rəsmlər. Bunlar göndərdilər, çox da gözəl, maraqlı rəsmlər idi. Biz də onu onlayn olaraq birinci, ikinci yerlər və s. çox idi. Yəni, rəsmlər çox idi. Hə, çox idi.
Bir de gördüm ki UNESCO'nun Jazz Day Washington saytı bize yazıp ve bizim postumuzu koyup ki paylaşıp ki bakın Azerbaycan'da ne güzel müsabaka geçip uşakların ne güzel resimleri var ve bu demeli paylaşma ondan sonra yani daha da çok paylaşmalar oldu, başka festivaller paylaştı vesaire. Biz de gördük ki bu bir numunevi bir adımdı ve bu dikkati çerbedendi. Mariflendirmek bakımından. Uşaklar, mesela bizim için çok önemlidir uşaklar ve genç nesil. Çünkü bunlar olmasa cazda geleceği ama çok yani şükür eliye ki var. Uşak yeniyetme ve gençler demişken mütemadi olarak Bakı Caz Festivali enerjisine sadık kalarak I'm Jazzman adlı caz müsabiqəsini həyata keçirir. Bura nəinki ölkəmizdə olan istedadlı gənclər, bacarıqlı caz musiqiçiləri, eləcə də xaricdən olan iştirakçılar da qatılırlar. Böyük həvəslə biz bunun şahidi olmuşuq. 17-ci festivalda olacaq mı bu müsabiqə? Nələr nəzərdə tutulur? Mütləq. Dediyim kimi, yəni bizim ən əsas bu istiqamətlərdən biri festivalın caz müsabiqəsidir. Hər il bu müsabiqədən 3-4 çox maraqlı musiqiçilər çıxır və biz çalışırıq onlarla işləyək və onları yönəldək, düzgün bir istiqamət verək. Ümumiyyətlə çalan uşaqlar çoxdur. Bu il 63 nəfər qatılır bu müsabiqəyə. Ancaq birinci tur keçdi, onlar yarısından ola bilirsin, çox uşaqlar yani keçmədilər ikinci tura. Ancaq nədir? Biz yayda, avqust ayında qaxda bir jazz camp. Baxın, bu vaxta mən diqqətimi cəlb etdi. Sən bu vaxta geniş danışasınız. Yay caz düşərgəsi qaxda. Gördüm ki, orada avtobusda uşaqlar yığışıb, sizinlə birlikdə orada konsert ideya necə yarandı və nələr baş verdi? Mən onu çox istəyirdim təşkil eləyəm. Elə bir ildir fikirləşirdim ki, bu uşaqlar ki, müsabiqədə məsələn çıxış eləyəcək, ona hazırlaşırlar. Bunlarla işləmək lazımdır. Çox yaxşı olar ki, bunları bir düşərgə kimi belə bir yer seçək, eləyək, təşkil eləyək. Gözəl təbiəti olan qatı seçdi. Bəli, bəli. Biz yəni seçdi deyəndə Gənclər və İdman Nazirliyi bizi dəstəklədi. Çox sağ olsunlar. Və bizə bir məkan verdilər. Biz getdik qaxa. Bu uşaqlar deməli bu düşərgə zamanı o qədər informasiya aldılar. Həm əyləndilər, həm tətil keçirdilər, həm informasiya. Neçə gün davam etdi? 6 gün, amma elə bir ki, hamı deyirdi ki, elə bir biz bir aydır buradayıq. Çünki informasiya çox idi. Sonda da Qax rayonunun elə mərkəzi parkında bir konsert verdilər. Ne güzel. Konsert çok güzel keçdi. Qaxın sakinleri geldiler. Yani gitmeyi istemirdiler. Çok böyle anşlaqla keçdi. Bu uşaqlar hem öz təcrübə idi bunlar üçün. Kimsə birinci dəfə çıxdı səhnəyə. Çox bunlar stres də keçirdilər, amma maraqlı idi. Və indi qayıdıblar və ikinci tura, müsabiqənin ikinci turuna hazırlaşırlar. Orada da dərslər aldılar. Hətta bildiyim qədər ilə siz 17-ci Caz Festivalı çərçivəsində bizim sayılıb seçilən çox vacib ali təhsil ocaqlarından biri olan Ad Universitetində də ayrıca bir açılış konserti nəzərdə tutmuşsunuz. Ümumiyyətlə, son vaxtlarda Ad Universitetində bir sıra silsilə caz konsertlər, tədbirlər həyata keçirilir. Vaqif Mustafazadə ilə bağlı olan bir neçə ilə bu yaxınlarda biz orada Rauf Hacıyevin 100 illiyi ilə bağlı olan tədbir həyata keçirdik. Və bu festivala daxil olan və buna qaynayıb qarışan təhsil ocaqlarından biri də orada nələr nəzərdə tutulur? Adı, yəni təsadüfən deyil, dediyiniz kimi elə orada da çox, yəni onların caza meyli var. Və biz çox vaxtı ilə söhbət eləyəndə onu da vurgulayırıq ki, bu uşaqlar ki, məsələn, politika ilə məşğuldur, politologiya və s. Siyasət, diplomatiya. Adətən diplomatlar cazı milli olur, xoşdurlar. Doğrudan da belədir. Hətta bir səfirin manifesti kitabı var, hörmətli rektor Hafiz Paşayevin. Orada diplomatiya və cazla bağlı çox maraqlı analogiya göstərir və nümunə kimi Fred Starr var, bu Amerikanın məşhur politologu
Bu sayı özellikle ixtisaslaşmış görkəmli alim və eləcə də caz musiqiçi. Bax, onun nümunə göstərir ki, diplomat da ola bilərsən, cazmen de ola bilərsən. Bəli, əgər Hafiz müəllimdən söhbət getdi, mən mütləq deməliyəm ki, bu çox, bilirsiniz, o qədər alicənab və o qədər yüksək təhsilli insandır ki, bunun o dünya görüşü çox genişdir və o başa düşür ki, bu caz musiqidə onun həddi hüdudu yoxdur. Ona çox diqqət yetir. Sonra bizim o daha yaşlı caz musiqiçilərə diqqət yetirir. Hər zaman onları çağırır öz tədbirlərinə, unutmur. Və biz fikirləşdik ki, əlbəttə ki, ADA Universiteti bizim üçün də çox sağ olsunlar. Onlar təklif elədilər. Biz də onlara elə təklif deyəndə biz elə bir yerdə fikirləşdik ki, elə açılışı burada keçirək. Amma açılış biraz məhdud, bağlı açılış deyə də belə VIP olacaq. Çünki orada əsasən bizlə bizə dəstək olan partnyorlardır, sponsorlardır və s. Onlar yığışıb belə bir reception keçiriləcək və orada həm Türkiyədən, həm Fransadan gələn musiqiçilər iştirak eləyəcək. Çox gözəl, uğurlar. Elə Fransa demişkən, bu festivalda Fransanın musiqiçiləri, Fransa musiqiçilərinin də çıxışı çox böyük maraqla gözlənilir. Bildiyim qədər Heydər Əliyev mərkəzində baş tutacaq. Burada bir vokal diqqəti cəlb edəcək. Mina Gossi və Malvin Travis Band. Bu çıxış. Bu haqda danışarıq. Mən istərdim, bax, həmin musiqiçilərin çıxışına baxaq. Ardınca söhbətlərimiz davam edəcək. Talk with all by myself. No one to talk with, but I'm happy on the shelf. And that's for heaven, I'm saving my love for you. I know for certain the one I love. I'm sure flooding is just what I'm dreaming of. And that's for heaven, I'm saving my love for you. Oh, like this Jack owner in the corner. Don't go nowhere. I don't care. Your kisses are well worth waiting for. Believe me, oh, I don't gladly don't get it go. I'm all about age, just me on my radio. I'm misbehaving, I'm sitting by the floor. You make me so fed up, me. Blah,
Hürmetli Leyla Hanım, festivalı maraqlı edən məqamlardan biri onların nəinki klublarda, müxtəlif konsert salonlarında, həm də açıq havada olmasıdır. Mən xatırlayıram, hələ Moskvaya təhsil almamışdan öncə Bakıda ilk dəfə belə cazın tam belə atmosferini hiss etdiyim bir konsert. O zaman mən Bakı Dövlət Universitetində təhsil aldım. 2004-cü ya 5-ci il idi. Deyəsən elə Bakı caz festivallarının başlandığı bir vaxt idi ki, Nizami küçəsində bir gözəl bir səhnə qurulmuşdu. Orada Tbilisi ilə bağlantı da olmuşdu. Oradakı caz musiqiçilərin bizim festivala qoşulmağı, öz arzu və diləkləri, tövsiyələri. Gözəl bir konsert oldu. Bax, yadımda qaldı ki, mən onda tələbə idim. Məndə xoş təəssüratlar yaratdı və bu emosiyaları bugün də hiss edirəm. Heydər Əliyev mərkəzinin yaxınlığında olan parkda, açıq havada. Düzü, bir qədər riskli ola bilər, ən azından hava baxımından, amma məncə olmaz. Bu olmaz. Mən artıq indidən necə deyərlər, neqativə gətirmək istəmirəm. Yox, lap nə ola bilər? Külək olsa da bu bizə mane olmayacaq. Yağış yağsa da yaxsın, biz yenidən orada. Hətta mən deyim, mən xatırladım festivalların birində xaricdə, Ukraynada caz filmlərinin nümayişi də açıq havada keçirdi. Bu da çox gözəl addımdır. Bəlkə də gələcək festivallarda biz bunu edə bilərik. Böyük bir ekran qoyulur parkda. Burada konsert, digər tərəfdə burada isə parkda insanlar oturub filmə baxır və ardınca isə digər tərəfdə olan konserti canlı yayımlayırlar oradan, baxır insanlar. Maraqlı bir məqam. Əlbəttə. Mənim üçün çox xoşdur ki, sən onu yadda saxlamışsan. O 2006-cı ildir yəqin ki, açıq hava. Və bizim elə istədiyimiz odur ki, yadda saxlayan insanlar çox olsun. Mən həmişə istəmişəm ki, Bakı Caz Festivalı bağlı məkanlarda başqa, açıq havada. İmkan olsa, mən onu 5-6 məkanda da keçirərdim açıq havada. Nəyə görə? Mən elə olur ki, kimsə bilmir, məsələn ki, festival keçirir. Kimsə ümumiyyətlə caz nədir bilmir. Kiminsə imkanı yoxdur, bilet alıb, gəlib. Yəni, imkan deyəndə indi büdcədən deyir ki, ayırmaq istəmirəm. Əlbəttə, mən çox yaxşı xatırlayıram, tələbə vaxtı onun yox idi və mən Herbie Hancock və George Benson konsertlərinə düşə bilmədim və Heydər Əliyev adına sarayın yanında belə kör peşman gəzib dolaşıb. Onda biz tanış deyirdi. Yoxsa mən səni keçirərdim Herbie Hancock'ın konsertinə. Əlbəttə ki, onunla ünsiyyət də çox maraqlı idi konsertinin özü də. Amma biletlər yəni çox baha deyil. Ucuzdur, normaldır, istəyən adam alıb gələ bilər. No, mənim, yəni bizim bu təşkilat komitəsi, biz bunların hamısına oturub fikirləşirik ki, bəs insanlar bunu görməlidirlər. Yəni, kitləvi şəkildə görməlidirlər. Bəli, mən istəyirəm ki, həm bizdə yeni musiqiçilər var, məsələn, Azərbaycan caz musiqiçiləri. Mən istəyirəm onları insanlar görsün. Braziliyadan mən çağırıram kolleksiyev, biz onları dəvət edirik. Mən istəyirəm daha çox insan görsün. Yəni, klubun öz yeri var, amma nə qədər biz bacarırıq, o qədər kütləyə çıxartmaq. Daha da kütləvi etmək lazımdır. Gəlirəm ki, Azərbaycan musiqiçiləri dediniz. Bu iki festivalda mən baxdım proqramda. Demək olar, Jam Session-larda hər gün bir Azərbaycan caz musiqiçisinin çıxışı olacaq. Onun komandası session edəcək. Mən bunu tam açıq deyəcəm. Nəyə görə? Bunun bir iki səbəbi var. Birincisi, konsertlər çoxdur. Xaricdən gələnlər. Demək olar, festivalın 99%-ı xarici musiqiçilərdir və gündə 3-4 də konsertlər var. Yəni, sıxdır proqramı çox. Ona görə bizim musiqiçiləri Jam Session-a qatdıq ki, bizim musiqiçilər axşam xaricilərlə çıxıb ifa eləsinlər. Bu həmişə maraqlıdır. Ondan sonra bir səbəb də var. Mən çox vaxtı deyirəm ki, bizim musiqiçilər öz üzərində işləməlidirlər. Əgər sən festivala qatılmaq istəyirsənsə, sən yeni bir proqram, yeni bir irəliş və s. Yeni layihə ilə çıxmalısın. Yeni layihə və biz görməliyik ki, doğrudan da bunun keçən ilə nisbətən... Həm proqres var, həm dəyişkənlik var. Bəli, amma elə olur ki, bir də görürsünüz ki, müraciət edirlər. Görürsən ki, bu keçən ildə belə çalırdı. İndi proqramdır. Yəni, mən cavanlardan deyirəm. Əlbəttə ki, bizim profesional musiqiçilər var. Söhbət onlardan getmir.
Ama cavanlar için ben her zaman biz deyirik ki, gerek öz üzerinizde işleyesiniz. Ve bu festival seviyesi yüksekdir. Bura düşmek için yeni, mutlaka yeni program ve yeni layihayla siz təkliflə gelmezsiniz ki, artık ben, baxın, mende nelerse var. En azından adeten bir günde olur ki, 2-3 konsert bir mekanda olur ve tutaq ki, birinci konsert Azerbaycan musiqiçisi, sonra ise harici musiqiçiler. Onlar bəzən öz çıxışlarından evvel gelirler, bizim musiqiçilerin çıxışlarına baxırlar, izleyirlər. Yani sen bir musiqiçi olarak da onun məsuliyyətini hiss eləməlisən ki, bax, məni indi, məndən sonra gələcək ifaçlar dinləyir və yaxud məndən əvvəlki ifaçlar dinləyir. Jam session-a çıxmaq üçün sən özün bilirsən ki, səviyyə olmalıdır, o musiqiçiləri, yəni sən müşahidə eləməlisən ya vokalsansa, düzgün onlarla çıxıb bir səhnədə, yəni öz o deyir məharətini göstərməlisən. Bəli. Ona görə həm proqram sıxlığı, həm də ki, amma hər axşam her gün bizim musiqiçilər ifa edir, çıxış edəcəklər. Çox maraqlı, diqqətimi cəlb edən ifaçılardan biri bu festival çərçivəsində İtaliya musiqiçiləridir. Fərqli bir format. Ümumiyyətlə, mən sizə deyim, gitara və truba aletləri bir-birlərini tamamlayanlar. Mən deməzdim gitara, saksafon, amma gitara, truba nədənsə bir-birlərini... Fərqli düşüncələr ola bilər, bu subyektiv yanaşmadır, amma truba və gitara çox bir-birini tamamlayırlar və bu mənada İtaliya musiqiçiləri Fulvio Sigurta və Federico Casagrande'nin dueti diqqəti cəlb edəndir. Mən tamaşaçılara, caz sevərlərə hal-hazırda onların ifasını təqdim edəcəm. Ardınca söhbətlərimizi davam etdirəcək.
Əziz Leyla xanım, mən çox sevinirəm ki, bizim tarixi şəhərimiz, mədəniyyət paytaxtımız Şuşada bugün demək olar ki, silsilə müxtəlif istiqamətli konsertlər, mədəni tədbirlər başlayır. Klassik musiqi axşamlarından tutmuş, gözəl xalq musiqisi konsertlərindən, layihələrindən tutmuş, hətta kulinariya festivalına qədər orada gözəl poeziya gecələri var. Mədəniyyət paytaxtımızı başqa cür ola da bilməz. Və tarixdə baxıram, heç vaxt Şuşada bir caz festival, caz tədbir mən bilmirəm. Olmuyor, deyəsən olmuyor. Heç Sovet dövründə də, müstəqillik dövrümüzdə təəssüf ki, işğal altında idi. İndi isə biz tarixi torpağımızı işğaldan azad etməklə böyük bir həqiqəti qaytardıq, tarixi həqiqəti bərpa etdik və mən düşünürəm ki, bu bir ideyasında biz söhbət etdik piano festivalı ilə bağlı. Siz yeri gəlmişkən, sizin bu festival ənənəniz Şahin Növrəsiyə də müsbət təsir göstərdi. O da bundan ilhamlandı. Yeni bir ilk piano festivalı keçirdi. Və biz onlar danışanda deyirdik ki, arzularından biri odur ki, növbəti festivalların birini Şuşada edək. Mən də arzu edirəm, bilmirəm, belə bir təklif, belə bir istək sizdə varmı ki, Şuşada da bir festival layihə edəsiniz? Bizim üçün həmişə Şuşa konsertləri, ümumiyyətlə, festival bir röyə kimi olub da. Yəni, mən Rayan Sultanovla söhbət edəndə, onun, bilirsiniz, həsr olunub Qarabağa bir çox əsərləri, diskləri və biz həmişə deyirdik ki, ümumiyyətlə, bu mümkündürmü belə bir şey? Ancaq indi görürük ki, mümkündür. Mən inanıram ki, haçansa bu il olmasın, gələn il, məsələn, orada da infrastruktur var, oranın problemləri var, indi çox şey düzəlməlidir. Məsələn, səhnə quruluşu orada live musicdir, live canlı ifadır. Bunun üçün avadanlıq lazımdır, çox şeylər səviyyədə keçirmək üçün bunlar hamısı təşkil olmalıdır. Biz tələsmirik. Əsas odur ki, Şuşa bizə qayıdıb və torpaqlarımız qayıdıb. Bu bizim üçün yəni, ən sevincli, ən xoşbəxt günümüz elə odur ki, bunları gördük biz. Əlbəttə ki, biz çox istəyirik Bakı Caz Festivalı Şuşada keçsin və nəinki Bakı Caz Festivalı, biz bildiyiniz kimi Herbie Hancock-la yəni, ünsiyyət bizdə var, hər məktublar yazır bizə. Və mən çox istəyərdim ki, Jazz Day adlanan belə bir böyük dünyada ən o mühüm caz gününü elə Şuşada keçirək. Mən onu, o ideyanı irəli sürmüşəm. İnşallah olacaq. Mən bilirəm ki, siz son illərdə məhz 30 aprel Beynəlxalq Caz Günü ki var, Herbie Hancock-ın təşəbbüsü ilə UNESCO. Demək olar ki, dünyanın bir çox məşhur şəhərlərində bu keçirilir. Hər il ənənəvi olaraq Tokyo, İstanbul və s. bir çox şəhərlərdə olub. Və biz o vaxtdan deyirik ki, biz bunu Bakıda istəyirik. Və bilirəm, siz bunun üçün çalışırsınız. Məsələ nə yerdədir? Biz bunun üçün nə etməliyik ki, bu baş tuta bilsin? Orada bəzi texniki məsələlər var. Bizlə bağlı deyil, bunu dövlət qurumları dəstək olmalıdır. Onlar da istəyirlər. İnan ki, mən danışmışam, onlar da istəyirlər. Çox maraq var, böyük maraq var. Ancaq bu asan bir şey deyil də. Bunu gərək orada da adbor üçün tur deyirlər də, yəni seçmə turu var və s. İndi mən inanıram ki, olacaq, mən onu görürəm. Yəni, bəlkə də bir ildən sonra biz sizlə oturum. Mən sizin intuisiyanıza güvənirəm. Bir şey də yadıma düşdü, Tofiq. Bax, sən dedin ki, Şuşada heç vaxt festival keçirilməyib. Amma haradasa 5-6 ilin söhbətidir. Mən bir dəfə internetdə, Kiyevin saytında, caz saytında gördüm ki, Ermənistan, ermənilər Qarabağdan deyəsən, heç bilmədim kim idi, Şuşa Caz Festival belə adlı bir festival keçirmək istəyirlər. Mən gecə yatmadım, yəni o qədər əsəbləşmişdim. Səhər durdum, getdim Mədəniyyət Nazirliyinə. Bunu danışdım nazirlikdə ki, o necə olur ki, Şuşada caz festival keçirilir. Mən özümə yer tapa bilmirdim. Və bəyanat verdilər, bu festival təxirə salındı. Bunu çox adam bilmir, amma bunlar cəhd edirlər, orada da festival keçirsin. Onlara maraq yoxdur cəlb etmək üçün. Nəsə, bizim əsəblərimizi də deyək, oynatmaq üçün. Bəli, amma biz bunu vaxtında qoymadıq ki, keçirilsin. Nəsə, bunlarda ya alınmadı, ya elə o not ki, getdi. Alınmadı yəni bu.
Və əlbəttə ki, biz özümüz belə festivalları keçirməliyik. Çünki insanlar da gəlirlər. Məsələn, elə o qaxda keçirdiyimiz o düşərgə ki var. Şəhərin bütün sakinləri yığılmışdı. Orada da belə amfiteatr kimi yerdi. Yəni, bunlar o qədər zövq aldılar. Konsertdən sonra gəlirdilər. Yerli əhalinin marağı var. Bəli, gəlirdilər. Yəni, kimdənsə avtoqraf istəyirdilər, şəkillər çəkdirdilər. Bax, o təəssürat dediyə o açıq havada. Bəlkə də qaxda indi, bax, bizi izləyənlər, hansısa bir balaca uşaq, hansısa bir məktəbdə oxuyan, 7-ci sinif şagirdi olan bir yeni yetmə, onu görəndən sonra onda o həmişəlik yaddaşında həkk olacaq və bəlkə də gələcək taleyini bu gözəl musiqi janrı ilə bağlaya bilər. Biz arzu edirik ki, Qarabağımızda həyat yenidən canlansın. İnşallah canlı. Şuşada uşaqlar yaşasın. Həli. Digər işğaldan azad etdiyimiz torpaqlarımıza sakinlər, məcburi köçkünlər köçsünlər, qayıtsınlar, öz həyatlarını sürsünlər. Bunun üçün də işlər gedir və ondan sonra da bax elə yerli əhali, Qarabağın yerli əhalisi də caz da daxil olmaqla ən müxtəlif rəngarəng musiqi janrı nümunələrindən böyük zövq alacaqlar. Mən sizə uğurlar arz edirəm, Leyla xanım. 17-ci festival ümid edirəm ki, çox yadda qalan və maraqlı olacaq. Və verilişimizin sonunda istərdim, bax, ümumiyyətlə, Braziliya cazına həmişə maraq var da. Bossa Nova, Samba, o ritmik musiqiyə. Və bu dəfə də siz bundan yan keçməmişsiniz. Deniz Fontura və gözəl bir ifa, bu xanımın ifası diqqəti cəlb edir. Onun müxtəlif, mən izlədim, gördüm, big bandlərlə, orkestrlərlə, eləcə də akustik heyətlə çıxışları var. Həmin ifa ilə tamaşaçılarımıza sağ ol deyirik və sizə uğurlar arzu edirik. Çox sağ olun. Əziz cazsevərlər, bizim qonağımız Bakı Caz Festivalının direktoru Leyla Əfəndiyeva idi. Gələn görüşlərə qədər, hələlik. Se eu não tive colher, vou deitar e rolar.